Allah, salam hörmətli izləyicilər. Hardayıq? Mərdəkanda. Dostlar, Mərdəkanda tam olaraq təzə yolun üstündə. Mərkəzi yolla aramız olar 70-80 metr məsafə. Bilirsiniz ki, təzə yol ən bahalı bir ərazidir. Paket kupça buyurun inşallah bu gözəli nə eləməyə, təqdim eləməyə. Dostlar, həqiqətən bu evdə hər şey mövcud. Səhv demirəm ki. Möhtəşəm bir evdir. Qarşısına qədər asfalt yol inşallah başlayaq. Daxil olduq. Jalüz qapımızdır. Geniş məhəllədir. Məhəllənin hər tərəfi villalardan ibarətdir dostlar. Çox bahalı bir ərazidir. Maşallah olsun. İnsanın burada ürəyi açılır. Demək daxil olduq. Belə sanitar qovşağıdır. Bura belə demək qış mətbəxdir, bisetkamızdır. Mətbəxinə qədər hazırdır. Hamam, manqal xanası, ventilyatoruna qədər hamısı hazırdır. Kombi xanası var burada. Yəqin ki, indi bunun kombisi ayrıdır, evinki ayrıdır. İnşallah keçək, başlayaq bu gözəlin təqdimatına. Möhtəşəm bir. Həqiqətən gözəldir. Dostlar, sanki Titanic Gəmi. gəmisini xatırladır. Gəmi. Titanic batdı, inşallah bu batmaz. Bir ömür boyu yaşayar bu. Dekorativ. Dekorativ ağaclarımız da mövcuddur bu ərazidə. Yer olaraq bir daha təkrar hər halda bilirsiniz, təzə yolun üstü ən bahalı bir ərazidir. Evimiz hardasa yoldan 8 daş kürsülüdür. Ev sahibidir, qətiyyən nəm olmayan bir ərazidir bu ərazi. Keçmək üçün hər tərəfinə yeri var. Evdəki tam fərqli bir gözəl dizaynda inşa olunub. Həqiqətən gözəldir. Baseyni. Maşallah. Kombisinə kimi, evin istiliyinə kimi, hə, buranı qeyd eləyək. Burada da görürsüz ayrı kombi xanamız var. Manqalı var. Əl üz yumaq üçün yeri var. Bu evdə 2 dənə manqaldan ibarətdir. Daxil olduq. Belə koridor sistemidir. Gözəl mətbəximiz var. Mətbəxdən də çıxışımız var. Bura belə demək qonaq otağımızdır. Tavanın hündürlüyü hamısı yüksək səviyyədədir, hamısı isti poldur. Burası müəyyən əşyaları qoymaq üçün yerdir. Ümumi sanitar qovşağıdır bura. Daxil olduq. Bu otağın da ayrılıqda belə gözəl sanitar qovşağı var. Yataq otaqları çox genişdir. Onu xüsusi qeyd eləyim. Bu bizim növbəti ikinci belə yataq otağımızdır. Demək, dostlar, bu yataq otağının da ayrılıqda bu belə sanitar qovşağı mövcuddur. Bura nədir? Bura qarderobumuz da var belə. Hə, geniş. Demək, mebellə yığılıb. Burada da belə bir yerimiz mövcuddur. İnşallah keçək digər otağımıza. Dostlar, evə qəşəng endirim oldu. Təzə endirimlə gəlmişəm. Bu da bizim növbəti yataq otağımız. 480 min manat paket kupça Mərdəkanın bahalı bir ərazisi. 050 798 98 99 050 ilə 798 98 99 ideal bir ev. Yaxşı endirim olacaq inşallah alan müştərimizə.